Ötən gün Kürçayının Zərdab rayonunun Burunlu kəndindən keçən hissəsində ailələriylə istirahət edən 3 nəfər batıb. Yaxınları onlara kömək etmək istəsələr də buna nail ola bilməyiblər. Suda boğulanlar isə Gədəbəy rayonundan qonaq gələn 30 yaşlı Cavid Yusifov, 15 yaşlı Rahil Hüseynov və 13 yaşlı Nahidə İsmayılovadır. Hadisə çayda batan Rahil Hüseynovun anasının gözü qarşısında baş verib. Anasının dediyinə görə Rahili xilas etmək məqsədi ilə o da çaya atılsa da özünü son anda boğulmaqdan qaynı xilas edib. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin əməkdaşları cəlb olunub. Ötən gün axşam saatlarında Nahidə İsmayılovanın meydi ilə batdığı yerdən tapılaraq sudan çıxarılıb və adiyyat üzrə təhvil verilib. Digər iki nəfərin axtarışları isə davam etdirilir. Kürə sinməyə gəlmişdik. İki nəfər gördüm boğulurlar. Mən iki nəfər onlar boğulurdular. Bir dənə də baldızımın qızı qıraqda boğuldu. Mən onlara köməyə getmək istədim balama. Gördüm özüm də batıram. Məcbur oldum dala qayıtdım. Da onlara kömək eləyə bilmədim.